Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər, əziz oyun sevərlər. Var yeriniz yenə də adını yerdən çıxartdım. Var in the North, Şimalda Döyüş ringin ikinci bölümündə sizləri salamlayıram. Qaldığımız yerdən davam eləyək. Okay. Gördüyünüz kimi, yəni birinci bölümün sonunda burada qalmışdıq. Elə burdan da davamımız oyunun davamını edək. Ya Allah. Əvvəlcə toplayaq, nəyimiz var, nəyimiz yox. Deməli, qartalları missiya nədir? Burada elə bir qartalları orqlar, qoblinlər qartalları şeylər. Toplarla vururlar, qovurlar. Gördüyünüz kimi, baxın topları gördük, yuxarılarda gedir. Qartalları atırlar. Biz o topları toplarımı desək, nəticə axır, məhv etməkdir. Və görürsünüz, oh, böyük oh gülləsidir, böyük oh toplar belə deyir. Ya Allah. Okey. Bir goblinlər çoxdu. Goblinləri salamlayamsın burada. Oy. Oy, baş getdi. Tələmi sındırmalıyıq, görürsünüz. Okey. Oy, deyib yeni bas saxla. Ayda nə istəyir bu məndən? Hala. Bunu istəyirdin. Okey. Davay, tulla. Sio, tulladıq yerə oh. Topun, belə deyək, oh topun deyək. Uçsun buradan. Bu, nə istəyir bizdən? Okey, heç əmin yox. Okey. Okey. Bu parkda da. Gəl. Oy. Okey. Bu məni öldürəcək. Bu sehirbaz məni öldürəcək. Okey. Oy, gözəl. Kim var? Oy, qəşəng. One more machine that still needs to go. Aha. Bir dənə maşın var deyir, top maşını. Top maşını deyək, toplayaq səni də. Okey, qəşəng. Deyir, top maşını dağıdıldı. Deyir, top maşını dağıdıldı. Ya Allah. Yeşikləri sındıraq. Oyun deməli 2011-ci ildə düzəldilib, dediyim kimi Amerikada. Okey. Burada nə var? Buradan götürdük, geçəyimiz qalmadı ki, yox. Okey. Daxil olaq ora. Getdik. Belə. Onu vurmaq lazımdır. Onu bıraq. Okey. Okey. Qəşəng. Okey. Çamlayır bura. Okey. Oy, baş yoxa çıxdı. Gözəl. Canım azaldı. İrəliyək. Yeşikləri sındıraq. Yeşiklər sınsın. Yeşiklərdən yığaq qənimətlərimizi. Sandığa baxaq.
Sandığa baxaq. Sandığı götürək. Belə. Harada qalmışdıq? Devam eləyək. Demək belə, millət, ikinci bölümü də başa vurduq. İkinci bölümü də başa vurduq. Növbəti bölümdə görüşənə dək özünüzə yaxşı baxın. Allah malı. Düz bilirəm, qısa bölüm oldu, amma yenə də yəni bölümü başa vurduq. Özünüzə yaxşı baxın. Kanala abunə olun, videoları bəyənin, şərhləri yazın. Bəyənməsəniz olar, canınız sağ olsun. Videonu paylaşa da bilərsiniz Facebook-dan, Instagram-dan. Müxtəlif saytlardan paylaşa bilərsiniz. Nəysə, özünüzə yaxşı baxın. Allah amanında.